Salam əziz dostlar, hamınızı Böyük Pullar kanalına yeniden hoş gördük. Bugün mən sizə həmişə olduğu kimi növbəti pul qazanmaq mümkün olan növbəti bir saytla tanış edəcəm. Əvvəlcə onu qeyd edim ki, kanalıma abunə olmağı unutmaya, burada abunə olun düyməsi var, onu tıklayırıq. Və ikinci bir xahişim də odur ki, mümkünsə baxdığınız videonu sosial şəbəkələrdə öz profillərinizə paylaşın. Paylaşın ki, digərlər də məlumatı olsun. Bəli, bugün sizə tanış edəcəm saytın adı intpay.ru saytıdır. Sayt belə bir görkəm malikdir. Aşağıda qeydiyyat linkini yerləşdirmişəm. Linkə daxil oluruq. Linkə daxil olduqda belə bir səhifə açılacaq. Bura öz məlumatlarınızı daxil edirsiniz. Yəqin ki, çox asandır, hamınız bilirsiniz qeydiyyat. Loginizi daxil edirsiniz. Parol, təkrar parol. Sonra Payer Cash Loku, yenidən Payer və bura növbəti bir parol daxil edirsiniz, bu yuxarıdakından fərqli olan. Və bu parollarınızı həmçə deyirəm ki, bir yerə yazın ki, yaddan çıxmasın. Burada Makaleli, yəni mənim nickimdir, yəni mən sizi dəvət etmişəm. Burada göstərilən kod, rəqəmlər, yəni onu daxil edirsiniz, qaydalarla rahatsız, zaveriş registrasiya, qeydiyyatdan keçirsiniz. Qeydiyyatdan tutaq ki, keçsiniz. Buranı bu səhifəni bağlayaq. Bəli, bu mənim akkauntumdur. Mən hal-hazırda öz akkauntumdayım. Burada pul necə qazanılır? Burada zarabat var. Ora vurursunuz. Vuruq və saytlar açılmalıdır. Bəli, gördüyünüz kimi. Burada gördüyünüz kimi çoxlu saytlar var. Bunlar məksəriyyətdən baxmışam, ona görə qara rəngdədir. Baxmadıqlarım, yəni bugün baxmadıqlarım yaşar rəngdədir. Yəni gün ərzində baxdıqca 24 saatdan bir təkrarlanır. Bunlardan birinə vuraq, fərqi yoxdur, hər hansı birinə vururuq. Gözləyirik sayt açılsın. 20 saniyə gözləyirik. 20 saniyə gözləyirik. Bəli. Həm də bu sayt açılan kimi bir saytlara da baxın, bəlkə maraqlı bir saytlar qarşınıza çıxa bilər. Bəli, 20 saniyə keçdi, görürsünüz ki, burada rəqəmlər oldu. Rəqəmi bura qeyd edirik, 651, polidinozik dengi. Bəli, pul bizə, kaçtokumuza daxil oldu. Akkauntuma baxın. Bəli, görürsünüz ki, 25-22-250 oldu. Bu saytdan mən hal-hazırda pul çıxarmamışam. Yəni, mənim bir dostum var, o bu saytı mənə məsləhət gördü. O, dediyinə görə pul çıxardı. Hər halda pul çıxartmasa mənə də məsləhət görməzdi. Mən də istədim ki, bu sayt barədə video çəkim, yerləşdirim ki, elə qazanmağa hamımız birlikdə başlayaq. Dediyim kimi, əziz dostlar, həmişə deyirəm, yəni bu aşağıda qeydiyyat linkini yerləşdirəcəm. Eləcə də öz emailimdə yerləşdirəcəm ki, nəsə sualınız olsa mənə verə bilərsiniz. Bu saytda bir yəni də bir şey də deyim, burada robotlar var. Yəni, robotda almaq pulundandır. Gördüyünüz ki, mikro robot var, mini standart premium gold. Mikro 10 rubuldur, yəni gün ərdə 5 dən klik edir. Şəxsən mən bu robotdur, botdur, belə şeylər almağa məsləhət görmürəm etmə saytlardan. Özüm hamısını klik edirəm. Bəli, əziz dostlar, nəsə sualınız olsa buyurub mənə verə bilərsiniz. Eləcə də kanalımdakı digər videolarla da pul qazanmaq mümkün olan digər saytlarla da tanış ola bilərsiniz. Hər hansı bir sualınız olsa kommentariyaya, eləcə də qeyd etdim ki, emailimi yerləşdirəcəm, həmin emailimə də yaza bilərsiniz. intpay.ru saytından qeydiyyat keçmək üçün linki də video altına yerləşdirəcəm. Diqqət ayrılıq üçün hər kəsə təşəkkür edirəm. Çox sağ olun.